Hamam yoxdur, çimməyə uşaqlar, çimizdirməyə yer yoxdur, ağlaşırlar. Nə qədər vaxta kimi çöldə çimizdirəm, bax mən uşağı. Göygöl rayonu Vidadi küçəsi 42 ünvanında yaşayan Süleymanova Ramidə şəraitsizliyindən şikayətlənir. 11 ildir ki, tikib qurtara bilmədiyi evində ailəsi ilə birgə yaşayan Ramidə xanım icra hakimiyyətindən və digər adiyyatı qurumlardan kömək istəyir. Hansısa bir orqanlara müraciət eləmişsinizmi ki, sizə bax belə şəraitinizin yaxşılaşdırılması üçün köməklik göstərsin? Eləmişik, icra hakimiyyətimizə də demişik. Nə deyirlər? Nə deyirlər, eləyəcəyik hələ eləmiflər. Neçə ildir deyirlər, eləyəcəyik, eləmiflər? Nəm elə təzəliksə. Təzəliksə müraciət eləmişsiniz. Həm də bizim uşağımız xəstədir, deyin. Nə xəstədir, nə olub ki? Başından travmalıdır, deyin, məktəbə getmir. 15 yaşı var, öz-özünə ağlayır, oturur. Bəs müalicəsindən bağlı müraciət eləmişsiniz Səhiyyə Nazirliyinə? Doktorlar sağ olsun, yan aparatazada pulsuz salırlar, ancaq müalicəni özümüz elətdiririk. Yoldaşınız işləyir mi bir yerdə? İşləyir, divan krasoda da divan zat, düzəltdirən zat yoxdur elə. Deməli... Ustadır, də? Ustadır, təmir şeyini. Bəs bax, sosial müavinət alırsınızmı? Alırıq. Nə qədər verirlər? 160 manat. 160 manat. Bəs eləyir mi sizin? Yox, bəs eləmir. Ona görə uşağın müalicələrinə çox pul gedir, deyin ona görə. Kristallar, uşaqlar hər gün dərman alıb tökürük. Bizim də imkanımız yoxdur, uşaq xəstədir, deyin elə. Ancaq buna tökürük pulunuzu. Hə, uşağın müalicəsinə gedir, də? Müalicəsinə. Amma evin təmirinə, yəni bu şəraitdə çıxmaq üçün heç bir şey eləyə bilmirsiniz. Yox, eləyə bilmirsiniz. Uşaqlara yer tapırıq yemək pişirməyə. İnanırsan, suyun içində olur. Bura, hamam yoxdur, çimməyə uşaqlar, çimizdirməyə yer yoxdur, ağlaşırlar. Nə qədər vaxta kimi çöldə çimizdirəm, bax mən uşağı. Bu uşaq necə oldu ki, bax belə vəziyyət? Anadan olandan travmalı olub. Anadan olandan travmalı olubdur. Bu həkim səhnəkarlığından olub, yoxsa... Nə bilim, elə olubdur. Evdə olubdur, özü travma. Yoxsa... Yox, Gəncədə. Banisədə də olub. Banisədə. O qapıları idi, pəncərələri idi. Atam gətirib, dəyişdirib. Evdə itlər yatırdı evimizin içində. Nə qapısı vardı, nə pəncərəsi vardı. Evdə hava gömdü. Salafan idi, bax, o da aynalarımızdı. Evin otağın qapılardı. Nəm kim baxırsa icra hakimiyyəti nəzərdə xahiş edirik ki, bu işlərə kim baxırsa bizə yardım eləsinlər. Köməklik göstərsinlər. Kim baxırsa bizim bu sayını nəzərdə xahiş edirik ki, bizim bu vəziyyətimizə baxsın, bizə kömək tarıq eləsinlər. Üç uşaqdır, çatdıra bilmirik. Bunun 15 yaşı var, yəni məktəbin direktorunun əlindədir sənədlərdə. 5-ci sinifdən təhsil almır. Getmir məktəbə. Məktəbə getmir. Evdə təhsillə bağlı müraciət eləmişsiniz ki, evdə təhsil. Evdən təhsillə var eləmişdik, dedilər gələcək, onunla da yenə də ağlayır. İstəmir oxumağa. Oxumaq istəmir? Oxumur da, nervlənir, ağlayır. Əsas evimizdə. Belə kömək darıq. Sizin əsas müraciətiniz evinizin düzəlməsinə... Bəli, daşımız da var da, daşımız var özümüzün. Yəni qum, semin, taxta materiallarımız, kırşazat yoxdur ki, şeferzat. Elə şeylərə xahiş edir ki, bizə kömək darıq eləsinlər. 3